atmışam. Və mən deyirəm ki, mən axıra kimi gedəcəm. Mən o ölmə imza atan öz şəraitinin yaxşılaşmasını niyə istəsin ki? Yəni orada internetim olsun, kompüterim olsun və s. Yəni ona görə görüş zamanı acıqla davam edir. Mən bütün hüquq müdafiəçilərinə, səhvli işçilərinə bildirmişəm ki, mən acığımı davam elətdirirəm. Əgər Azərbaycan hökuməti hesab edirsə mənim bundan sonra yəni o südü qəbul etmək, yoğurdu maye şəklində qəbul etmək o anı qida qəbulu kimi dəyərləndirirlərsə, qoy Azərbaycan hökuməti onu elə dəyərləndirsin. Amma fakt mənim vicdanım təmizdir və mən bilirəm ki, azlıq aksiyası davam edir və mən dostlarımı darda qoyanmazdım. Hansı ki, Müsavat Partiyasında mənə görə acıdıq ediblər, hansı ki, mənə görə digər siyasi məhbuslar həbsxanalarda acıdıq edir, hansı ki, rayonlarda mənə görə insanlar öz həyatlarını təhlükə atıb, mübarizəyə qoşulublar. Mən bu insanların haqqını yenməz idim. Və mən bu insanları belə deyək də, pis vəziyyətdə qoya bilməz idim. Mən onların ümidlərini doğrultmalı idim və mən bilirdim ki, mənim vicdanım təmizdir. Əsas məsələ oydu. Çox sağ ol. Mehman, iki sualım var. Bir qısa deyəm, bir sual olmaz ağabeyim. Mən çox güzü istəyirəm. Onu şey deyirək, tərcüm edirlər, elə qorxdan. Yəni, sizi danışacaqsınız, hamı sualı var. Çox güzü istəyirəm. Qoy tərcüm eləsin, qoy xaricdə olan insanlar da, bu prosesdə iştirak edən insanlar da qısa da olsun. Xaricdə olanlar olsa tərcüm edirlər, onların yanında. Biz bütün sualları cavab edirəm. İki sualım var da. Ha, həbsdən çıxdı, 2 il həbs müddətində yaxın çıxdı. Buradan prezidentə bir mesajın var mı, yoxsa yox? İkinci sualda bu Əli Abdalovla bağlı görüşün oldu sənin orada. O videoya da aydınlıq gətirdi. Videoda xəbərin vardı, yoxsa yox? Video. Əsas məsələ ictimaiyyəti maraqlandıran məsələ və əsas məsələ o idi ki, necə oldu ki, mən Əli Abdalovla görüşdüm. Onu əvvəldə İlham Əliyev bildirmişdi ki, yəni gənclər bağışlandı. Biz də bağışdıq. Məsələ ondadır ki, görün, mən hansı addıma əl attım da. Yəni, mənə qarşı şər, mənim üzümə duran bir insanı, hansı ki, o da Azərbaycan xalqının bir nümayəndəsidir, Azərbaycan vətəndaşıdır. Mən yenə də o insanı düşünüb, onu, belə deyək də, bağışladım. Problem ondadır ki, Əli Abdalov bu məsələdə çox kiçik bir figur idi. Yəni, Əli Abdalovun öz istəyi ilə bu hadisə baş verməyib. Bu səhnə teatr qurulmuyor. Əli Abdalova öyrədilib, ona öyrədilib insanlar var idi. Biz, yəni, mənim üçün Əli Abdalov orada heç kim idi. Əli Abdalov sadəcə balaca bir oyuncu idi. Və mən, əgər bu oyuncunun, belə deyək də, o həmin insan mənə qarşı haqsızlıq, mənə qarşı, nətər deyim, ona kobud da çıxsa onu deyəcəm, şərəfsizlik edibsə, mən yenə də görün hansı pillədəyəm, görün ki, mən necə öz, belə deyək də, mədəniyyə, tərbiyə almışamsa, mən yenə də onu Azərbaycan xalqı vətəndaşı, Azərbaycan xalqı bir övladı dəyərləndirərək onu bağışladım. Onu bağışladım ki, onun da ailəsi var. Onun ailəsi var. Onun uşağı var, həyat yoldaşı var, onlar bəli, ictimai qınağa məruz qaraldılar, onlar mənim dostlarım, jurnalist dostlarım, ictimai adamlar evlərin qarşısına gedib, miting eləyib. Hətta mən vəkilərin vasitə və telefonu çıxanda evdəkilər bildirmişdim ki, onun yerə də mən açıq deyirəm ki, mən bildirmiş ki, onun valideynin günahı yoxdur, onun həyat yoldaşının günahı yoxdur, onun balaca uşağı var, onun da günahı yoxdur. Yəni, bu ailədə 4 dənə övladsa, biri banditdir, biri diplomat olur, biri jurnalist olur. Yəni, ona görə onun uşağı əziyyət çəkməməlidir. Özü səndən ötür istəyirmi? Və məsələ elə idi ki, mən orada dedilər ki, video çəkəcəyik, sadəcə bunu gizlin olaraq çəkəcəyik. Mən özüm təklif elədim ki, bunu çəkirsinizsə, ictimaiyyətə də görsədim. Mənim cəmaatdan gizlətdiyim heç nə yoxdur. Bunu açıq aydın görsədim ki, mehman görün nə böyük adamdırsa, ona qarşı haqsızlıq, şərəfsizlik ilə bir insanı bağışlayır. Və mən yenə də onu bağışladım, onu baxmayaraq ki, o mənə qarşı çox böyük tərbiyyəsizlik edib. Çox böyük tərbiyyəsizlik edib və mən ən pis durumda, ölümlə üz-üzə qalan vaxtı mən onun ailəsini fikirləşdim, onun həyat yoldaşını fikirləşdim, uşağını, valideynlərini fikirləşdim və mən, belə deyək də, bunu
belə olmalıdır ki, yəni o haqsız da eləyib, amma o artıq dərk eləyir ki, bu utan, bu vicdan əzab artıq çəkir ki, bəs gör mehmana qarşı mən haqsızlıq elədim, amma o yenə də belə deyək də, yenə də öz vətəndaş mövqeyini, yenə də ürəyi açıq, yenə də kişi olduğunu bir daha sübut elədi. Sabah digər həbsxanada olan işçilərə bu cür təklif gələndə ki, gedin başqa bir siyasi məhbusçəliyin, o artıq fikirləşəcək ki, bu addımı atsın yoxsa yox. Və ona görə də bu məqamı mən özüm də dedim ki, bu video çəkilirsə, bu video açıq aydın göstərilsin ki, o video göstərilsin ki, mehman kişidir. Mehman, yəni ona qarşı nakişi eləyən insanı da, yəni onu bağışlayıb, ictimaiyyətə də göstərdik ki, yəni vəziyyət budur. Ona görə də mən ona, belə deyək də, mən onu bağışlamalıydım. Çünki mən... Bir hər hansı bir mesajım var mı burada? Özü şəxsən sənə isə dedin mi, yəni? Özü işlədim, yəni necə? Hə, yəni... belə deyək də, mən orada göstərdim ki, çünki mən açıqlamada da bildirmişdim ki, mənim penitensiar xidmətinin işçilərinlə, müəssisə işçilərinlə heç bir problemim yoxdur. Orada mən bildirirəm ki, biz crossword həll edirdik. Yəni onun ictimaiyyəti mesajı idi ki, mən bu adamla həqiqi problemim yoxdur. Bu adam özü bir böyük oyunun kiçik qurbanıdır da. Yəni istəmədən, yəni bəlkə də istəyərək də, amma özü də qurbanıdır və biz bu insanı xilas eləməliyik ki, sabah başqası, yəni vicdan əzabı çəkib bu addımı atmayacaq. Mən düşünürəm və əminəm ki, sabah belə bir insan təklif olunsa ki, başqa siyasi məhbuslara qarşı belə addım atıb, o 100 dəfə ölçüb, bir dəfə biçəcək və bu önəmli faktdır ki, o gələcək təhlükələrin qarşısını almaqdır. Prezidentə müraciət. Mən yenə də bildirmişəm ki, bu böyük bir hadisələr baş verir Azərbaycanda artıq Azərbaycan xalqı bilir ölkədə nələr baş verir, Azərbaycan xalqı mübarizəli xalq olduğunu bir daha sübut elədi və fürsətdən istifadə eləyib mən yenə də tələb və müraciət eləm ki, digər siyasi məhbuslar, mənim dostlarım İlkin Üstəmzadə, Əfqan Muxtarlı, Qiyas İbrahimov, Bayram Məmmədov, Seymur Həzi və s. və yəni bu dostlarımı da mən çöldə, azadlıqda görmək istəyirəm və düşünürəm ki və ümid eləyirəm ki bu yaxınlarda, martda Azərbaycan hökuməti düzgün nəticə çıxardı o digər haqsız həbsdə olan insanları da azadlığa buraxacaq. Çünki azadlıq olanın haqqıdır və əgər bu proses böyüyübsə, bu proses bununla da bitməməlidir. Bu proses, əgər bizim tələbimiz axıra kimi, yəni əgər bu iş başlanılıbsa, biz bu işi axıra kimi eləməliyik. Yəni mənim azadlığa çıxmaqla bu bitməməlidir. Mən istəyirəm, digər siyasi məhbuslar azadlığa çıxsın və əlbəttə ki, Azərbaycan hökumətindən bu jesti gözləyirəm. Mehman, bir sualım var. Deməli, sən İlham Əliyevə müraciətindən əvvəl bir müraciətin yayılmışdı. Birinci müraciət sən yazmışsan, yoxsa yox. O müraciətdə vardı ki, mən qardaşım Emin'in etdiklərinə məsuliyyət daşımıram. Yəni, bu nədən doğur? Yəni, niyə yazdın bunu? Aynə məsələ. Azərbaycan xalqı və siz də dəqiq bilirsiniz ki, mənim həbsdə olmağım səbəbi mənim fəaliyyətimlə bağlıdır. Mənim bugün anamın qətlə yetirilməsi, dünyasının dəyişməsinin səbəbi mənim və məndən və qardaşımdan belə deyək də, qisas almaq sistemin bir planın bir hissəsi idi. Bu məsələdə isə mən başa düşmürdüm ki, bu şərləmə prosesi, yəni bu haqsızlıq niyə baş verir? Əgər mən düşünəmsə, əgər Emin Hüseynovun belə deyək də, heyfini, acığını məndən çıxmaq istəyirlərsə, mən bildirirəm ki, mən qardaşımın məsuliyyətini daşıyamıram da. Yəni, və Emin Hüseynov da mənim məsuliyyətini daşıyam, mənim hərəkətlərimin zabitliyi ola bilməz. Mən ona görə bildirirəm ki, əgər siz bunu qisas sistemi kimi, mexanizm kimi qəbul edirsə, bunu mən qəbul edirəm. Çünki mən bu dünyaya doğulmamışam ki, kimisə heyfini, kimisə acığını məndən çıxsınlar.
Və ona görə mən bildirmişəm ki, mən heç yəni qardaşın məsuliyyətini daşımam. O qardaşımdır, o məni müdafiə eləməlidir, mən onu müdafiə eləməliyəm. Biz öz fikirlərimizi, öz ideyalarımızı müdafiə eləməliyik. Amma hərəkətlərimizə biz bir-birimizi cavabdeh olamarıq. Ona görə mən açıq bildirdim ki, bunu hamı bilsin. Və bu gün yenə deyirəm, o ya qisas sistemi bir hissəsi idi ki, ki məni həbsdə saxlasınlar, ya da ki bəzi hökumət nümayəndələri, bu hansısa məmurlar istəmirdilər ki, mən azadlığa çıxım və bunların belə deyək ki, qeyri-qanuni işlərini ifşa eləməyə davam edək. Həbsdə olduğunuz müddətdə belə bir təklif oldu mu, sizi azadlığa buraxaq, fəaliyyətinizi dayandırın və ya bu qədər sərt olmayın? O sual, yəni gözlənilən sualdır ki, əgər gəlin belə bir şey deyim də, mən 2 il söhbət təklifdən gedir. İndi deyim də, mən o cavabını deyəcəm. 2 il mən 2 il cəza çəkilib, 2 il azadlıqdan mənə məhrum elədilər. Yanvar hadisəsində, yanvar ortalarında xitam veriləndə ki, cinayət işi xitam verilib, hətta elə bir hadisə oldu ki, mənim bir işim işim Ali Məhkəmədə idi. Və həmin anda istədilər, təklif edilər ki, Ali Məhkəmədən səni buraxır. Bir dənə imza at ki, səni buraxır. Lakin mən həmin imzanı atmamışam. Mən dedim, bildirmişəm ki, həbsi əgər bu axıra kimdirsə, mən martın ikisindən həbsinin axırına kimi gedəcəm. Əgər siz yəni o təklif olunub ki, sənə vaxtla əvvəl tez buraxırıq. Mən imtina elədim ki, bu yəni indiki məqamda mənim tələbim o deyildi ki, mənim vaxtım. Bəs istintaq gedən vaxtı? İstintaq gedən vaxtı mənim konkret fikirlərim o idi ki, tələbim o idi ki, mənə və digər siyasi məhbuslara qarşı haqsızlıq aradan götürülsün və konkret olaraq mənim işimlə bağlı haqsızlıq aradan götürülsün ki, sabah digər siyasi məhbusların başına gəlməsin. Yəni mən elə adamam ki, illərdir sözümü demişəm, bundan sonra da deyəcəm. Təkliflər, belə deyək də, o təklif, ola bilirlər kimə təklif eləmək olar və kimə təklif eləmək olmaz. Yəni, onlar onu bilə-bilə öz adımlarını ona görə bilirlər. Mehman, mən dəfələrlə BBC-yə bildirmişdi ki, sən açlıq aksiyasını dayandırmışsan və bununla bağlı da akta imza atmışsan. Belə bir akta imza atmışsan. Deməli, yenə də bildirirəm ki, biz bu cür, yəni mən çətin anda, yəni ölmə imza atanda ki, mən